Salam dostlar, vaxtınız xeyir olsun. İnşallah danışan Usta Sərxan Biləsi var. Bir Allahın adı, 2, 3, 4, 5 dənə. 5 dənə bıçaqlarımız. 5-i də zakazdır. 5-i də satış üçündür. Yəni öz aparatlarımızın bıçaqları içəridədir. 5 dənə aparatların 5 bıçağı da hamısı 28 valla olandır. Hamısı 26 bıçaqla 8 pərdir. Baxın. Bu üstünün kəpənəklərdir, bolt qaykadır, hamısı konstruksiyadır, 13 bolt qayka. Qalınlıq stenkalarını göstərirəm. Baxın dostlar. Tavasının qalınlıqlarına baxın. Hamısı paxlava dəmirlərdən, maşallah. İş budur, keyfiyyət budur. Danışan Usta Sərxan Biləsi var balası, bax. Hamısı satışa gedir qardaş, bax bıçaqlar hazırdır. Bıçağın biri 250 manatdır. Deyin biləsiniz. Qardaşa söz yox, biraz endirim eləmişəm. Satışa gedir, dükanlarına gedir deyə 250 manatdan verməmişəm. Biraz ucuz vermişəm, söz yox. Hamısı paxlava bıçaqlardır. Qardaş bax. Hamısı 26 bıçaq. 1, 2, 3, 4, 5. İnşallah hamısı bol qayka konstruksiyadır, kəpənəkdir. 13, 10 bol qayka qoymuram, 13 bol qayka qoyuram. 26 bıçaqlıdır. 28 valla hamısı. Birinin qiyməti 250 manatdır. Kim istəyirsə bütün bölgələrə düzəldib kilovata uyğun, vala uyğun göndərə bilərəm. Baxın. İnşallah isə bu da 15 kilovatlığımız tok artıranımızdır. 5 kipalla 1, 2, 3, 4, 5. 5 dəfə toku qaldırır. İnşallah bu da gedir Tovuz rayonuna.